Varlı təhlükə hiss etdiyinə görə hadisə yerindən cəld uzaqlaşır. Kasıb öz dostunu dar ayağında qoyur. Varlı öz qaynatasına doğma adamı kimi qayğı göstərir. Kasıb arvad tərəfə yıxılır. Varlı dostlarıyla məclisdə spirtli içkinin təsiri ilə əylənir və şən zarafatlar edir. Kasıb dalın açarını itirir. Varlı düşdüyü çətinlikdən çıxmaq üçün müxtəlif manipulyasiyalar edərək strateji addımlar atır. Kasıb heç də özünü qoyur axırıncı yola. Varlı öz şəxsi maraqlarını qorumaq məqsədi ilə qarşı tərəfi mübarizədən kənarlaşdırılmaq üçün bəzi çevik addımlar atır. Kasıbınki nədir? Kasıb torba tikir. Varlı öz yaxın adamlarının problemi ilə maraqlanaraq onlara öz köməyini uzatmağa çalışır. Kasıb heç nə, cəmaatın şəxsi işini öz burnunu soxur. Ay qaqa, başıma dönüm, hə? Ay qardaşım, mən bir adama pul vermişəm, indi o pulumu ala bilmirəm. Ay qardaş, vermir. Hə, vermir də vermir. Hə, 1000 manat. Yox, yığıram, götürmür, üzə gəlir, deyir, fırladır da, yəni deyir, verəcəm, verəcəm, vermir. İndi qoyub bir nəfər var, danışmışam, o pulu götürməlidir ondan, həll eləməlidir. Hə, görək də görək, əlaqədək. Davay, öpürəm qadan alım, öpürəm. Nə işə düşmüş ya? Nə dərsən, qapacıq idi. Hə, girdim elə. Həll elədim o məsələni. Hansı məsələni? Götürdüm də pulu. Hansı, o... Ay, sol, götürdüm. Yür, görüm. Yox, indi bir dəqiqə. Sən o 1000 manatdan mənə qədər verməliydin? 100 manat. Ay, sol, o 100 manat mənim dördü. Hə. Mən o 100 manatı götürdüm qardaşım, 900 də sən götür, inşallah yoluna qoyarıq. Evet bir kulak aç. O dokuz... Yok bir dakika dur. O 9 Mart'ta. Hekim. Hiç bilmiyorum necə başlayayım. Ben yalancı değilim. Rahat olun. Ben psikologum. Ben sizi başa düşebilirim. Danışın derdiniz. Yok şimdi bu size biraz garibe gelebilir ama etrafımda hiç kim bana inanmır. Necə yani inanmır? Ya inanmır da hiç kim. Siz evlisiniz? Bəli. Yoldaşınız inanmır sizə? Nəinki yoldaşım, heç uşaqlarım da mənə inanmır. Bəs ailəniz, atanız, ananız? Doğma, anam, atam. Heç biri mənə inanmırlar. İş yoldaşlarınız? Mən işdə bəlkə də ən çox əziyyət çəkən adamlardan biriyəm. Bütün gün işləyirəm, ona söz, buna söz. Ağzımdan çıxan kəlmə inanmırlar. Maraqlı deyən sizin dost tanışınız sizə inanmır? Heç. Yox, qardaş, elə şey ola bilər. Çıx çıxı sən canım. Bu da pasiyent məni gözləyir, boş-boş danışırsan. Çıx çıx pasiyentlər gözləyir, çıx. Var yoxuna nə hələ təkim, heç kim inanmır mənə. Əki inanmıram, dur çıx çölə. Başqa nə söyüşsün? Əki inanmıram, var yoxuna nə, dur çıx çölə. Görsən sən də inanmırsan. Vaxtım alma. Mən dərdimi kimə danışım, hə? Bir dənə qızı var, çayda izləyirəm də bu. Biz də qorxuram yazmada. Niyə qorxdun oğlum? Birdən yazaram. Birdən yazaram, qırıb eləyər də mə. Qorxuram, qırar məni, ona görə yazmıram. Nə yazın buna? Yox, nə yazmayanda ki şeydir, yəni. Normal salam. Üçün belə salam. Elə boş salam? Nə dəndi, yəni salamdır, yəni. Salamı... Necə deyim, biraz belə bəzəmək lazımdır. Biraz kreativ eləyətdim, sən yaz hi. Ya? Olmur. Allah, hi nədir? Bir dənə salam yazım elə, quru salam çox. Allah, şey olur, məsəl üçün, salam necəsiz? Yox, yox, amma dəqiq bir şey dinləndə, belə dəqiq. Hə, dəqiq olsun. Bir dənə səbirli ol. Bir dənə salam yazaram, boş cavab verər, bilir nədə? Deməli belə, aldığım hesablamalara görə, salam xanım, narahat eləmirəm, 97% daha effektlidir. Məncə onu yazın. Siz hesablamalar aparırkən mən də özümdə qeydlər etdim. Düşünürəm ki, narahat etmirəm demək özü ilə narahat etməkdir. Ona görə salam xanım, necəsiniz deyirəm. Başqa? Məncə şam yeməyi dəvəti əla variantdır. Yazar xanım, ürəyimi itirmişəm. Təsadüfən sizdə olmaz. O çox şablondur. Desin ki, Kamensi şəhərdə görmüşəm, çox qəşəngsiz də. Yox, bu şablon deyil. Uşaqlar, başqa, başqa. O, tapdım. Xanım, dəniz qırağında günəşin batımına baxarkən düşündüm ki, bundan daha gözəl nə ola bilər? Yəni, yadıma salıdır. Ya, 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 bu nə deyil? Ürəyim sıxıldı, ya. Vabşi yazaq ki, xanım,
Gözlerinizin gözelliği gözlerimi kamaştırdı. Öyle bir karga bazar diyor. Ben bilmem neyin edeceğim diye. Salam yazdı. Kardeşimin keyfi. Gel çıktı da ne oluyor? Ne tersen? Yakışıyorum sağ ol. Neyini terpene değil? Ha 5 dakika terpene. Neyini saç şey? Sigaret de. Allah maşında sigaret çekme olmaz bilmirsen sen. Allah mesela sen özün de çekirsen maşında. Allah ben özüm çekeyim bir maşında çekme. Kocadı da iyi çökün. Allah yakışıklı kardeşim. Yo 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 yo. Ver bura olmaz da bırak. Allah neyse. Olmaz aç şey. Olmaz. İcaze vermiyorum maşında çekmeye. Tepeme koymuram çeksin. Sen özün de çekmirsen. Allah çekmirem. Özür sen niye burada oturdun? Kes arkaya. Niye yala? Allah seni var ya. Allah bir gene kıza göre. Kardeşin kesin arkada otursun. Allah şimdi kız da başa çıktı bura. Tamam. Kes. Allah sen çok. Sen üreysen. Necəsən Fıdır? Sağ ol, sağ olasın. Yaxşı amirəyim. Salam canım. Salam, necəsən? Yaxşı canım, sən necəsən? Sağ ol, anıq. Yavaş yavaş, şükür. Oy, öldüm sizdən. Şu hazır sizə tərpənə də. Ürəyim bir dən sigara çəkə bilərəm də. Sigara? Hə. Ayaqdan istidə dayanmışam. Getdik. Sənin, sənin. Heç nə cümlü təbrik edirəm. Sən var yoxun üstündən heç vaqa işçi olmayasan. Sənə nə deyim, ey qaqazan, uzun ömür can sağlığı arzu edirəm. Az günün mübarək. Sağ ol. Özün sağ ol. Qardaşım. Təbrik edirəm sənin ad günübü. Ay Fuad, dur get 7-dən çörək al gəl. Görürsən səs atıram da, mədəniyyətin olsun, görürsən səs atıram. Nə səs atıram? Altı bazar evdəyib, ayrı çıxa bilməyəcəyik. Bildim də, təbrik mesajı göndərəm axı. Bir dənə bunu söyləyim, gedib çörək alıb gələcəm də. Mən bilirəm, gəlib çörək alıb gələcəm. Gördüyü də keçir həftə. 2 günü ac qaldıq. Qız ağzımı əmiyə, sənə deyirəm ki, bir dənə səs atım, gedib çörək alıb qayıdacam mən. Alacaq. Bütün gün oturar PUBG-də, bir də birinci gün çıxar. Deyini de yine. Qaqaşım, sənin ad günü təbrik edirəm. Sənə uzun ömür can sağlığı. 100 3-ün yola. Alo. Alo. Qardaş, hara yığmısan sən? Nazan danışan. Allah, Nazan səsinə oxşuyur, bay. Estağfurullah. Lad boy ver. Qaqaş, bugün gördüm ki, Facebookda qabağıma çıxdı. Gördüm sənin ad gündür. Sənə təbrik edirəm, mənim qardaşım. Xoşbəxt ol, 100 yaşa. Uğurlar arzu edirəm sənə bundan sonraki həyatında. Valla yox da, da. Telefon söndü. Abbe, Spantov görmürsən yol mənim de, hələ çıxırsan qabağıma borcu borcu. Buna bax, ey ayo, avareni yandırdınsa maladis. Alqışlayıram sən. Bomba kimidir, brat, bildim. Söndür mənim qardaşım. Qaqaş, başıma dönərəm, bildim. Öpürəm, mən də sən öpürəm. Allah, qaqaşla düşüm görüşüm, ya, ayıbdır. Ay qardaşım, nə əziyyət çəksən, başıma dönüm. Ne inirsin? Şey, Asil, açıkçası sana bir şey demek istedim. Ay can, ne demek istiyorsun? Yani dün önceden bunu fikirleşirim de yani. Yatanda bile fikirleşmişim.
Aha, buyur canım. Ne? Bence biz ayrılmalıyız. Ne? Niye ki? Ne baş verir? Ne baş verir yok, sadece ben böyle ümumi fikirleştim ki sen daha yaxşılana layıksan, yani benden de yaxşılana layıksan, bana yok. Sen öyle düşünürsen ki ben daha yaxşılarına layıkım, he? Daha yaxşılana layık. Bence de. Ne diyorum? Ben doğrudan da senden yaxşılarına layıkım. Salam aç. Salam. Şimdi. Teze sevgilim. Bu kimdir? Köhne sevgilim. Eşsen sen demiştim ben benden daha yaşlanan layıksan. Yani bu hiç olur. Geç işin hiç olur. Arkadaş ne diyorsun? Bir de git ya. Falan sen hiç ona elveda vurma. Bu ben kimdi? Her şeyi izah edeceğim. Gidek. Arkadaş bu kimdi? Gidek sonra başı olacağım da biraz sabırlı ol. Gel. Hadi bak. Necəsən? Yaxşısan, sən necəsən? Gedə, eşidirsən məni? Bu biraz o təvəkkülündən yaxşıdır, amma tam o deyil, başa düşdün? Nəsə çatmır, elə bil. Dəyişə, yenə dəyiş. Bu tam o deyil. Kimdir bu? Bir balaca da şeyləri dəyiş, dəyiş. Kimdir bu? Mən sənə sonra izah eləyərəm. Gedək. Əcəb. Mana mana. Mana mana. Mana mana. Mana mana.